Qəfərsən, nə alə? Şəkil çəkdirsən. Başqa şeyin çıxmadı. Bir öpüşə, çəkdirə bilərik. Kim çəkir? Öz telefonla çəkdir. Taxlı, mən sənə öpəsəm, o fotosesiyə gəcək. Yox, fotosesə lazımdır, bir şəkil. Bir şəkil. Qalın. O, ucum, ucum çəkəcək. Ay, bunu əldə tutmaq olur ki. Bəki, bəki, inşallah çəkin. İnşallah, bir çəkin də. Səni, gəl, gəl. Yəni, gəl, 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 Sağ! Gəl də yetim. Gəl, gəl, gəl. Gəl. Şuan, bəsdir. Salim də onu. Qaqaç sən də. Mən bizi çək. Başlarım da onu. Oy, ben barmaqlarını tərp edəm bilə. Amma birinci öpməyə salam çəkin. Hə, birinci öpməyə salam çəkin. Uşağa birinci çəkdirdim sonra.
Ya atacaksınız ya, atacaksınız. Sağ olun. Sağ olun. Sen Instagram'da meşhur oldun. Benim yerimden boğlanır. Bak işte. Bak ne güzel bildi. Bak hele şekil çeke. Reside. Bu ne pullu diyecektir. Durun durun. Geçtiğe bir görüşelim. Bir geçsin götüne. Maçı ver ona. Gelin hadi. Her evi bir telefon öpün onu. Öpün. Öp hadi. Öyle bir yok. Ay sağ ol. Lisa sen de öptün oğlanı. Öp görmedin. Ne? Sakla sakla öp sakla. Çok sağ ol. Sağ ol. Sağ ol. Niye? Saklağa çıkartıyorum. Çekilişti de. Saklağa çekilişti. Saklağa çıkartıyorum. Neye göre ne anlatıyorsun? Şimdi saklağa çıkartıyorum. Yok ben iş başındayım. Ben çekiliş edeyim. Bu ne demek ki? Çekilişti de kardeş. Anı sana kandırım. Nece? Anı kandırım. Çekiller de. Çıkartıyorum saklağa. Görüm kimse. Yok hemşire tanıdığınız adamım ben. Evet tanıdığım adamım. Bu ne demek ki? Çekilişti kardeş. Nece yani ne demeydi? Ben de götüm yaparım sen de öyle. Yok hansı esas ne yaparsın? Çekilişti simemişim. E kardeş normal bir şeydi de ne var ki burada? Normal bir şeydi öyle. E kardeş kanunla danışmışsınız yani. Yok e kardeş kanunla danışmışsınız siz valla. Bu geri kanunlu bir şey değil. Siyasi motivi yoksa geri kanunlu değil. Gereği mi ne siyasi motivi? Burada bir geri bir şey yok. Buna göre bir dava düşse ne olacak? Dava da düşmeyeceğim narahat olmayın. Düşmeyeceğim narahat olmayın. Biz burada başka ne şeyden biri? Yok burada nasıl başka bir şeyden biri? Yok burada bir şey eylemirik de yani deyin ki bu buna göre şeydi kanunsuzdu. Şey yığıştır deyirəm ona. Yok yok. Yok siz vermek ne deyil kanunda böyle bir şey yoktu. Bildiği sizin reise de obrisi reise de hamısı deyip ki gidin çekin problem yoktu. Böyle gidin soruşabilirsiniz. 9. polis bölmesi 39. polis bölmesi de. Aziz Bey haber ver. Ne olur? Ne işin? Sen devam edin. Yaşlı kadın geldi tabağına. Bildi ya burada ya geri kanunu ne var? O geri kanunu ne var? Bak burada deyin ki bu hansı kanunu esasen? Bir öpüşe şakirse. Yok geri kanunu ne var? Kanunda ne var burada geri kanunu ki biz onu yazmışık bura. O demek diyor ki yok kanunda yoktusa, yok kanunda yoktusa, yani bildiği ama şeydi devlet, dünyavi devletti bura. İran İslam Respublikası değil bura, dünyavi devletti. O dünyavi devletle ne geldi yazarak? Kardeş bu verilişti, bu çekilişti. Düzgün bakarsınız buna. Yok burada ne var ki yani, deyin ki o, yok burada o geri kanunu bir şey yoktu canav. Düzgün diyor, buranın yeri diyor. Buranın yeridir. Polis yani kanunla. Haydi kanunla ölçü. Kanunla ölçüdüyse bir de yüz istem canım. Kanunla ölçüdü. Zahmet olmasa. Basit tahribat yaradırsınız. Bak burada. Provokasiya yaradırsınız. Basit provokasiya yaradırsınız. Okuyun zahmet olmasa. Orhan. Çek sen. Buyurun. Siz qanunla danışmırsınız. Hansı mentalitet? Yo, millətə xidmət yox, siz qanuna xidmət edirsiniz.
Qanuna xidmət edirsən. Qanunda dövlətin atributu var. Qanun, qanundan danışın. Xahiş edirəm qanundan danışın. Mənim polin ixtiyarım var. Yox, qanunla yoxdur sizə ixtiyar. Qanunda yoxdur. Burada nə var? Geri qanunda nə var? Yox, qardaş, mən jurnalistim, siz polissiniz. Sizin vətəndaşın işinə qarışma ixtiyarınız yoxdur. Qanunsuzluğa qarşıyam. Qanunsuzluq yoxdur. Da burada göstərin, əsası göstərin. Hansı qanun, hansı konstitusiya? Burada mən bu jurnalistəm misə, mən sizin 9-cu polis bölməsi də verib. 39-cu polis bölməsi də. Yaxınlaşması icra hakimiyyətinə. Qardaş, jurnalist işinə görə, jurnalist işinə görə heç ara müraciət etməyə ehtiyac yoxdur. Siz aparmışsınız, qeyri qanunsuz, 3 dekabr 50 gün, 50-liyi olan insanlara görə götürüb aparmışsınız. Heç bir əsas olmadı. Nə üzr istəmədiniz? Çünki biz siz necə deyək, mən gedib ərizə yazmıram, şikayət yazmıram, siz ondan istifadə edirsiniz. Gələn mən gedib ərizə yazam, şikayət edəm, Daxili İşlər Nazirliyi mətbuat xidmətinə bildirəm. Arxayın olmayın da, xahiş edirəm. Arxayın yoram, mən işimi görürəm. Siz işinizi görmürsünüz, burada qeyri-qanuni bir şey yoxdur. Provokasiya da yaratmayın, xahiş edirəm. Neçəncə polis bölməsi? Sən görə bilmirsən, adı işte. Səbərəm polis var, əs pospatro xidmətdəyim. Bildim, PPX-siz, siz də... Sizə başqa maraqı nə var? Bölmənin nömrəsi lazımdır. 9 yoxsa 39? 9, sonra nə var? Əs salam. Okey. Qanunla heç bir əsas gətirə bilmirsiniz siz. Mən əsas gətirəm. Yanın yoxdur. Normal bir şey olar, mən qəbul edəm. Nəsə şey olar. Çəkişin en maneçili törədirsiniz ona. Yox, niyə törədirsiniz? Bəli, maneçili. İşinizi əsaslandırın, xahiş edirəm. İşinizi xidmətə razı, o demək deyir ki, bura şəxsi mülkinizdir. Şəxsi mülkinizdir. Xeyr, siz şəxsi mülkinizdir. Dövlətin həvalə elədiyi qanunlarla çərçivə. Qanunlar çərçivə. Qanunuzu göstərin, xahiş edirəm. Qanunu göstərmirsiniz, qanunu göstərin. Demək ki, şəxsi mülkinizdir. Açarış qorursunuz. Kontrolu bəyə yazarsınız. Polis deyir ki, burada ayıb bir şey var. Nə var burada ayıb? Polisə zəhmət olmasa bildirin. Ayıb deyə. Bəyə bildirin, xayiş edin. Ayıb demədim. Deyir ki, qeyri-qanunidir. Mən onu götürüb aparmaq sizə heç bir əsas olmaq. Mən kaptan səhəm qarabım.